Şanghay Avtomobil Sergisi'ndə Lexus yenilənmiş NX crossoverini göstərib. Yaponiya istehsalçısı modelin dizaynına düzəliş edib və asmanı modernləşdirib. Restylingli crossoveri, yeni radiator barmaqlığı, fərqli ön faralar, böyüdülmüş yan hava qəbul ediciləri olan ön bamper, yüngülcə dəyişmiş fənərlər, arxa bamperdə L formada xrom elementlər və o qədər də böyük olmayan aerodinamik elementinə görə ayırmaq olar. Avadanlıq siyahısında yeni 18 dünlük təkər diskləri yer alıb. Mühəndislər asmada yaylara bir qədər düzəliş edib və stabilizatorların dözümlüyünü artırıb yeni amortizatorlar quraşdırıblar. Bütün bunlar maşında komfortu daha da yüksəldib və idarə etməni təkmilləşdirib. Crossoveri LC500-də olan adaptiv asma ilə də sifariş etmək olar. Güc sisteminə isə əl vurulmayıb. Motor qamması əvvəlki kimi 150 at güclü atmosfer mühərik, 238 at güclü turbomotor və hibrid modifikasiyasından ibarətdir. Səs mövzusunda adından söz etdirməyi bacaran Master and Dynamic indi də David Adje ilə betondan istehsal etdiyi naqilsiz səs gücləndirici ilə gündəmə gəlib. ...2014-cü ilə qurulan Master and Dynamic istehsal etmiş olduğu premium səviyyəli qulaqlıqları ilə diqqətləri üzərinə çəkməyi bacarmışdı. MA770 adındakı bu səs gücləndirici təqdim etdiyi səs performansı ilə də adından söz etdirməyə çalışır. ...16 kg ağırlığındakı qurğu yalnız boz rəngdədir. Master and Dynamic MA770-də 3.5 mm-lik standart daxil olma, analog daxil olma və Toslink optik daxil olma kimi naqilli əlaqələrin yanında daxili Chromecast, Bluetooth 4.1 və Wi-Fi əlaqəli variantları da yer alır. Spotify, Tidal, Pandora, SoundCloud, Deezer və Google Play musiqidən birbaşa olaraq mahnıların Master and Dynamic A770-ə çıxmasını təmin etmək mümkündür. Premium keyfiyyətə sahib olan Master and Dynamic MA770-in dəyəri həddindən artıq bahadır. Firma onun üçün 1800 dollar qiymət etiketi təyin edib. Əgər cihazı öncədən sifariş etsəz, 16 may tarixində ona qovuşa bilərsiniz. Şanxay avtosalonunda Çinin NIO şirkətinin yeni modeli debüt edib. Daha əvvəl 1360 at güclü EP9 hiperkarını ərsiyə gətirmiş Çinlilər indi də 7 yerlik ES8 crossoverini görüntüləyiblər. Maşının kütləvi istehsalı gələn ildən başlayacaq. Crossoverin kuzov və platforması alüminiumdandır. Uzunluğu demək olar 5 metrə çatır, təkəri bazası isə 3 metrə bərabərdir. Salonda oturma forması belədir, 2-3-2. Yenilik barədə ətraflı məlumat yoxdur, ancaq şirkətdən elektromotor barədə xəbər sızıb. ES8 həmçinin pnevmatik asma əldə edib. İnteryerdə ön hissədə 2 iri ekran quraşdırılıb. Onlardan biri alətlər paneli rolunu oynayır, digər isə multimedia kompleksi üçün işləyir. Bununla yanaşı salon tamamilə seriyalı xarakter daşıyır. Belə də crossoverin qısa zamanda konveyerə çıxacağı gümanı artır.